Fuat Mehmetov'un ifasında Üstad Zakir Mirzənin Fuadı rəqsi. Fuat Milli Konservatoriya tərkibində Musiqi Kollecində Zakir müəllimin tələbəsi olur. Fuat Mehmetov Şəki 2 nömrəli uşaq musiqi məktəbində dərs deyir. Buyursun. Çox sağ ol, gözəl ifadə. Ustadın da zalda eləşib, dinlədi. Və məqamında ona da söz verəcək, sizin hər birinizin haqqında fikir rəy bildirəcək.